Deməli, belə bir fikir var, bu yaxınlarda belə yayılıqda görəm, bir neçə qardaşını düşünürəm. Məsəl üçün, xaricdə, məsəl üçün, təklif edir ki, məsəl üçün, hansısa bir xaric dövlətlərdən də, kafir dövlətlərdən əsasən. Məsəl üçün, bu qədər məbləğdə filan işə pul verilir, yəni işləmək üçün, bir insanlar oraya getmək istəyir. Oraya getsə də, məsələn, zahiri var da, məsələn, zahiri elə bir tərk edib getməlidir. Yəni, bunu necə baxılır? Bir də, məsəl üçün, hətta belə işi alınmır, amma niyyətdə bu, məsələn, danışırsan, deyir ki, deyir, getmək istəyirəm, deyirəm, bilirsən də, məsələn, zahiri harama girib gedirsən, harama girmək, yəni, ruzu dağınca harama girib gedirsən, bu, yəni, mən bildiyim qədər olmaz belə. Belə deyirsən, deyir ki, o heç də, o, hə, o saqqal. Amma halbuki, məsəl üçün, saqqal rəqədə olur, məsəl üçün, onun üzrə niyyəti dəyişilir onun ibadətlə. Əlbəttə dəyişilir, onu etdiyi hərəkət özü həm burdan haramı, sonra sonra o bərəkətin də aradan qalxması. Mən neçə insanlar fakt olaraq olub filan yaxşı işdən ötürü, burdan həm saqqal gedib, həm də işdə gedib. Yəni insan, yəni bax, din məsələsi nədir? Din odur ki, din insanda qiymətli olmalıdır da, insanda qiymətli bir şey olmalıdır. Deməli, bu insanda özü qiymətlidir. Başqa şeyə görə insan dinindən keçir. Bax, sələfləri, məsələn, keçmiş sahabələrdir, o insanlardır, əvvəlkiləri. Allah da nəyə görə izzətləndirmişdir? Onlar dinlərinə görə dünyalarından keçirdilər. Və ac, susuz oturmağa razı idilər, dinlərindən keçməyə yox. Amma bizdə ona görə, niyə görə bizə zəlillik gəlir? Bizə dünyadan ötürü dinimizdən keçirik. Dünyaya görə dinim, bu problem zəlillik burasında. Ona görə Ömər adına nəhnu qovmunu əəzzənə Allah bil İsləmdir. Biz elə bir görmük ki, Allah-u Teala bizi İslamla izzətləndirib. Və məhməbdə qaynəl izzətə bi qayri ədəllən al. Əgər biz izzəti başqa bir şeydə axtararıqsa, Allah bizi zəlil edər. Hətta Ömər adına gələndə başqa yerdə onu gözləyirlər və o dəvə ilə gəlir və keçəndə çirmələnərək sudan keçir və sahabələrdən biri deyir ki, belə yaxşı görsən möminlər əmri belə suyu belə çirmələnərək keçməyin yaxşı çıxmır da, dəvənin üstündə getsən daha yaxşı olar. Deyir, kaş ki, bu sözü deyirsən deməzdin. Biz deyir, əvvəl hansı gündə idik, necə idik? Allah-u Teala bizi nə ilə izzətləndirdi? Yəni, Allah-u Teala bizi yəni, İslamla izzətləndirdi. Yəni, izzət yəni, insanın İslamındadır. Yəni, Allah-u Teala yəni, quluna nəyə görə dəyər verir? Allah-u Teala'nın dəyər verdiyi bir şeyə, dəyər verdiyinə görə. Əgər bir şey Allah qatında qiymətlidirsə, Allah da bir şey əmr edibsə, nə qiymətlidir ki, əmr edilib, deyilmi? Allah qatında onun qiyməti var. Deməli, sən də, mən də, biz Allahın qiymət verdiyi şeyi qiymətləndirəndə, Allah Taala onları qiymətləndirir. Yox, əgər biz Allahın dəyər vermədiyi bir şeyi qiymətləndiririk, o qiymətli şeyə ucuz yanaşırıqsa, onda insan da ucuzlaşır. Deməli, bizim ucuzlaşmağımız, zəlilləşməyimizin ən əsas səbəbi nədir? Səbəb budur. Yəni, Allahın qiymət verdiyi şey, yəni ən qiymətli şey bu dünyada insanın dinidir. Və dininə biganə yanaşır, başqa şeylər qiymətləndirir, qoruyursa, yəni problem onda sözsüz ki, olacaq. Görsən, insan bir maşını cızlandı, görsən, dərhal onu aradan qaldırır, polirovqası, obrisi, obrisi. Amma qəlbində imanı cızılır, yırtılır, dağılır, tövhid, obrisi, heç nə yoxdur. Mənə deyir ki, insan üçün o dini, o məsələlər adi bir şeydir. Amma sələflərdə isə əksinə, sələflərdə o qiymətli şey o idi, İslam idi, tövhid idi, budur. Ona görə bunu insan anlayarsa heç və o şeyə girməz. Elə məsələlərə yəni addım atmaz. Hətta o gəlir ki, o vaxtı hətta qadınlar da evdən çıxanda yoldaşlarına deyərlər ki, yəni bax da Allahdan qorx, yəni ruziyə haram qatma da. Yəni biz deyə aclığa tab gətirək, dözərik, amma Allahın oduna dözə bilmərik. Yəni onlar bax bu idi. Ona görə məqsəd axirət olduğuna görə, Allah-u Teala onları izzətləndirir, onların işlərini asanlaşdırır və bərəkət verir, xoşbaxçılığı, hüzur verirdi. Amma görsən, indi bəlkə də hər şey var, hər şey var. İndi məsələn, belə baxanda əvvəlkilərin, indiki insanlar əvvəlki hökumdarlardan daha belə, indiki şeylər, o vaxt var idim, yox, daha belə ki, cahcalar içərisində yaşayır. O vaxt məsələn, kasıb kimə deyilir? Kasıb deyil, subay adama deyilirdi. Subay adama kasıb deyilir. Hətta sahabələrdən biri. İbn Ömər radiyallahu anh yoxdur, başqası soruşur, deyirsən, subaysam, deyir, yox, evliyəm, deyir, onda sən deyir, zənginsən ki, deyir. Deyir, hələ deyir, mənə xidmətçim də var, deyir, onda sən hökumdarsan ki. Yəni, onların baxış tərzi necə idi?
Yəni kasıb hansı idi? Yəni evli isə o şey kasıb sayılmır.